Əziz mömin və möminələr, dəyərli konferans iştirakçıları, sizlərin hamınızı Gürcüstan Əhl-i-Beyt Cəmiyyətinin nəzdində fəaliyyət göstərən Əhl-i-Beyt Aşıqları Forumu və Zeynəb Qadınlar Birliyi ilə Bakıdan təşrif buyurmuş və gözəl manevrumuzda qonaq olan Dəyərlər Oxucular Klubunun və Gənc Əhl-i-Beyt Sevərlər Forumunun birgə təşkil etdiyi 1-ci Marinoyli konferansında iştirakınızda görə salamlayır və burada dəyərli vaxtınızı bizə ayırdığınız üçün xoşluq, məmnunluq hissi duyuruq. İnşallah ki, konferansımızın açıq olması üçün ilk öncə Məşədi Fuad qardaşımızı dəvət edərdik, bizə ilahi kitabdan bir neçə ayət tilavət edərdi. Buyurun Məşədi Fuad. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve's-semâi ve't-târiq. وَمَا أَدْرَاكَ مَا الطَّارِقُ النَّجْمُ الثَّاقِبُ إِن كُلُّ نَفْسٍ لَمَّا عَلَيْهَا حَافِظٌ فَلْيَنظُرِ الْإِنسَانُ مِمَّ خُلِقَ خُلِقَ مِن مَّاءٍ دَافِقٍ يخرج من بين الصلب والترائب إنه على رجعه لقادر إنه على رجعه لقادر يوم تبلى السرائر فما له من قوة ولا ناصر والسماء ذات الرجع والأرض ذات الصدع إنه لقول فصل والسماء ذات الرجع والأرض ذات
وما هو بالهزل إنهم يكيدون كيدا إنهم يكيدون كيدا وأكيد كيدا إنهم يكيدون كيدا وأكيد كيدا فمهل الكافرين أمهلهم رويدا فمهل الكافرين أمهلهم رويدا صدق الله العلي العظيم اللهم صل وسلم وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار صلى الله عليه وسلم. İnşallah bu nurani konferansımızın rəsmi açılışı üçün ilk növbə sözü Gürcistan Əhl-i-Beyt Cəmiyyətinin sədri və gözəl Marniyolu şəhərimizin imam cümələrindən olan Hazır Asım qardaşa vermək istəyirik. Buyurun hadisi. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Rasulillahil amin. Ve ala ahli beytihi etyarinel ahyarinel muntecabin. Ve lanetullahi ala adaihim ecmain minel ana ila qiyami yevmiddin. Aziz konferans iştirakçıları, mən sizin hamınızı Əhl-i-Beyt Cəmiyyəti adından salamlayıram. Xüsusən o dostlar, qardaşlar ki, Azərbaycan Respublikasından qonağımızdılar. Divan təşkilatının sədri, dəyərli alim, ruhani Hacı İlqar İbrahimoğlu və acı ilə təşrif buyurmuş gənc Əhl-i-Beyt sevərlər və dəyərlər, oxucular klubunun nümayəndələri, cavanlar, gənclər, ilahlarımız, hamınızı salamlayıram, xoş gəldin deyirəm. Bu konferansa, bu seminara bir neçə cəhətdən yanaşmaq olar və mümkündür. Adından bəlli olduğu kimi konferansımızın adı dünyada Aşuradır. İmam Hüseyin Aleyhisselamın əzadarları kimlər olublar, harda olublar? Gürcüstanda kim ilk dəfə İmam Hüseyin Aleyhisselama əzadar olubdur? Bu nöqtələrə, bu mövzulara inşallah işarə olunacaq, danışılacaqdır və əziz qardaşımız Hacı İlqar İbrahimoğlu və digər dostlar ki, burada çıxış edəcəklər. Onlar da dünyada indiyə qədər keçirilmiş əza məclislərindən nümunələr və müxtəlif fragmentlər göstərəcəklər. Bildiyiniz kimi İmam Hüseyin Aleyhisselamın ilk əzadarı Peyğəmbər İmam Əli Aleyhisselam və xanım Zəhra olmuşdur. İmam Hüseyin Aleyhisselam dünyaya gələndə
bir parçaya tükür Peyğəmbərə təqdim elədilər. Peyğəmbər xeyir dua versin, ad qoysun İmam Hüseyin ağaya. Peyğəmbər uşağı götürdü qucağına, başladı şiddətlə ağlamağa. Xanım Zəhra soruşdu, atacan, nə üçün ağlayırsan? Uşaqda bir eyib, bir qüsur varmı? Peyğəmbər buyurdu, xeyr qızım, uşaqda heç bir qüsur yoxdur. Fiziki heç bir qüsur yoxdur. Hüseyni mənim ümmətimdən olan zalim bir qrup, zalim bir tayfa zülmlə şəhadətə yetirəcəklər. Xanım Zəhra dedi, atacan, o gün İmam Hüseyin əleyhissalama kim əza saxlayacaq? Yəni, atası Əli, mən və sən həyatda olacaqmı? Peyğəmbər buyurdu, xeyr qızım, o günü bizim heç birimiz həyatda olmayacaq. Lakin mənim ümmətimdən olan kişi və qadınlar yığışıb hər il İmam Hüseyin əleyhissalama öz balaları kimi, öz oğlanları kimi əza saxlayacaqlar. Bugün də bizim yığışıb İmam Hüseyin əleyhissalama əza saxlamağımız və konferansın adını dünyada aşıra qoymağımız Peyğəmbərin o buyruğundan bir nişanədir ki, dünyanın müxtəlif yerlərində və çox yerlərində və hər zaman keçdikcə İmam Hüseyin əleyhissalamın əzadarlarının sayı və dəstələrinin sayı artmaqdadır. Amma Gürcüstanda, bizim keçən dəfə cümədəki mövzumuzdan da biri idi, Gürcüstanda ilk olaraq kim İmam Hüseyin əleyhissalam üçün əzadar oldu? Züheyr ibn Qeyn, hamınız tarixdə eşidibsiniz adını. Züheyr ibn Qeyn Kərbalada və Kərbalaya qədər də İmam Hüseyin əleyhissalamdan qaçan şəxslərdən idi ki, İmam Hüseyin əleyhissalamla üzbəüz gəlməsin. Lakin talih belə gətirdi ki, zaman belə gətirdi ki, İmam Hüseyin əleyhissalamın Kərbala səfərində bunların səfərləri yaxın oldu. Hətta çadırları bir-birinə istirahətgahların birində yaxın oldu. İmam Hüseyin əleyhissalam adəti üzrə Züheyrin yanına da adam göndərdi və bundan kömək istədi. İmam Hüseyin əleyhissalamın nümayəndəsi danışır, deyir ki, mən Züheyrin çadırına gedəndə Züheyr təzəcə əlini yeməyə uzatmışdı. Mən dedim, Züheyr, İmam Hüseyin səni çağırır. Züheyr xeyli fikrə getdi, tikə də əlində. Xanımı Züheyrə dedi, nəyi fikirləşirsən? Dedi, işarə elədi İmam Hüseyin əleyhissalamın göndərdiyi elçisini, dedi, görmürsənmi, mən bundan qaçırdım. Bu, indi gəlib məni görüşə çağırır. Züheyrin xanımı dedi ki, əgər Hüseynin dəvətini qəbul eləməsən və görüşməsən Hüseynlə, qiyamətdə Peyğəmbərin və xanım Zəhranın üzünə necə baxacaqsan? Xanımın bu sözü Züheyrə təsir elədi, qeyrətinə toxundu. Züheyr yeməyini dayandırıb İmam Hüseyin əleyhissalamın xeyməsinə getdi. Orada İmam Hüseyin əleyhissalamla nə danışdı, bəllidir, tarixdə qeyd olunmubdur. Lakin İmam Hüseyin ağanın xeyməsindən çıxıb öz xeyməsinə qaydanda, dostlarının yanına gələndə Züheyr dedi ki, dostlar, mənim əşyalarımı toplayın, mənim döyüş ləvazimatlarımı toplayın, mən daha Hüseynçiyəm. Dostları təəccüb elədi, dedi, sən necə oldu ki, gün Hüseynçi oldun? Sən bu günə qədər Hüseyndən qaçardın. Züheyr Salman ibn Rəbi'i Bahili ki, Gürcüstanı fəth edilən sərkərdələrdən biridir və ilkidir. Həbib ibn Məsləmi ilə bir yerdə. Salman ibn Rəbi'i Bahili Peyğəmbərin səhabəsidir. Peyğəmbəri görmüş adamlardandır və Gürcüstana gələn İslam qoşunlarının da rəhbəridir. Züheyr Hüseynçi olmanın səbəbini indi bunlara danışır.
ki, mən nə baş verdi ki, Hüseynçi oldum. Və Gürcüstanda, Züheyr deyir, mən cavan oğlan idim. O Gürcüstanda iştirak edən döyüşçülərdən biri idim. 646-647-ci ildə, yəni 1300, təqribən 50 il bundan öncə bu hadisə Gürcüstanda baş veribdi. Yəni, mən bunu danışmaqda demək istəyirəm ki, Aşura mədəniyyəti, İmam Hüseyn əleyhissalama əzaz saxlamaq, əzadar olmaq biz Gürcüstanlılar üçün yeni deyil. Bizə lap elə Gürcüstana İslam yeni qədəm qoyanda bu mədəniyyət bizim keçmişlərimizdə, ata-babalarımızda olubdur. Zuheyr deyir, biz ki, buranı fəth eləmişdik, döyüşçülər yığışıb öz aramızda bunu qeyd edirdik, sevincini bölüşürdük. Salman bizə Peyğəmbərdən bir hədis nəql elədi. Salman İbn Rəbi'i Bahili dedi ki, dostlar, sizin bu sevinməyiniz, Allah yolunda cihad eləyib qələbə çalmağınız və bunu qeyd eləməyiniz gözəldir. Ancaq bizə Peyğəmbər tapşırdığı hədisi, mən Peyğəmbərin əmanətini sizə çatdırıram. Peyğəmbər o zaman bizə buyurdu ki, cihadların ən dəyərlisi, ən gözəli o cihaddır ki, İmam Hüseyn əleyhissalamın da yanında cihad edib, ona yardımcı olub, orada şəhid olasınız. İmam Hüseyn əleyhissalamın haqqında səhabə bu cür nəql edir. Deyir, Peyğəmbər buyurdu ki, mənim Hüseyn adında nəvəm var, o mənim kamil bir görüntümdür. Hüseyn mənim kamil bir görüntümdür. Hüseyndə olan dəyərlərdən, fəzilətlərdən üstünü nə Əlidə yoxdur, nə Həsəndə yoxdur. Yəni, İmam Əli əleyhissalama, İmam Həsən əleyhissalama bərabər bir nəfər də, bir şəxs də İmam Hüseyn əleyhissalamdır. O gözəlliyin imamıdır. Bir zaman olacaq ki, İmam Hüseyn əleyhissalam qiyam eləyəcək, yəni İslamı qorumaq üçün, həqiqi İslamı, Peyğəmbərin gətirdiyi həqiqi İslamı qorumaq üçün İmam Hüseyn əleyhissalam qiyam eləyəcəkdir. Əgər siz istəsəniz, İslami dəyərlər və insani dəyərlər yaşasın, aradan getməsin, onda Hüseyn əleyhissalam sizdən kömək istəyəndə, sizdən yavər istəyəndə Hüseynin yanında olarsınız. Salman deyir, bizə bu cür dedi ki, siz o günə gəlib, mən qocalmışam dedi. Mən belə güman edirəm, belə hiss edirəm ki, Hüseyn qiyam elədiyi günü mən görməyəcəm. Amma sizlər ki, cavansınız, Züheyr deyir, bunu bizlərə işarə eləyirdi. Sizlər ki, cavansınız, ümidvaram ki, İmam Hüseyn əleyhissalamın qiyam elədiyi günü görəsiniz. Onda əgər Hüseynin yanında şəhid olsanız, əgər Hüseynin yanında cihad eləsəniz, o cihadınızla öyünərsiniz, o qələbənizlə öyünərsiniz. Çünki o cihad İmam Hüseyn əleyhissalamın yanında olacaq. Cihad, mübarizə haqq uğrunda ən dəyərli mübarizə və cihaddır. Mən məclisimizdə alimlər var, böyüklər var, qardaşlar ki, Bakıdan gəliblər, onların da çıxışları olacaqdır. Vaxtı ixtisar eləmək üçün bu qədərə kifayətlənirəm. Yəni, demək olar ki, bəlkə hətta müsəlman ölkələrinin özündə də olsa və digər dünyanın bir çox yerlərində ki, bugün Aşura keçilir. Bu Gürcüstanda İmam Hüseyn əleyhissalam, İmam Hüseyn üçün əzaz saxlamaq o əzadarlar dəstəsinin ən qədimidir. Yəni, ən qədim Aşura və ən qədim əzadarlıq ki, dünyada İmam Hüseyn əleyhissalam və Kərbala şəhidlərinə tutulubdur, onların bir neçəsini barmaqla saymaq olarsa, Gürcüstan onların içində ilk olanlardandır. Və o zamandan 1300 il bu yana İmam Hüseyn əleyhissalama əzadarlıq məclisləri keçirilib, yaşayıbdır. Sovetlər ölkəsinə qədər, o zaman, Sovet zamanında da, digər ölkələr kimi Gürcüstanda da problemlə də olsa, müxtəlif çətinliklərlə də olsa, lakin İmam Hüseyn əzadarlığı tətil olmubdur. Xəlvətdə də olsa, gecə də olsa, İmam Hüseyn əleyhissalamın əzadarlığı keçirilibdir. Sovetlər ölkələri dağılandan sonra, 90-cı illərdən sonra daha da rövnək tapıb İmam Hüseyn əleyhissalamın əza məclisləri, bizlər ona şahid olmuşuq, əlhamdülillah. Və hər zaman keçdikcə,
hər zaman keçdikcə Gürcüstanın da müxtəlif yerlərində, məkanlarında əzadarlıq məclislərinin sayı artmaqdadır. Hətta o yerlərdə ki, bu 1300 il ərzində bəlkə də əzadarlıq keçilməmişdi, bu illər qabağa keçdikcə, zaman keçdikcə o yerlərdə də İmam Hüseyn əleyhissalama əzadarlıq keçilir. Mənim sizlərə ərz edəcəklərim bu qədər. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Əziz konferans iştirakçıları, çıxış üçün artıq neçə gündür doğma borçağımızda qonaq olan Dini Etiqad və Vicdan Azadlıqlarının Müdafiə Mərkəzinin sədri, İçəri Şəhər Cümə Məscidinin Dini İcmasının imam cəmaatı, ilahiyyatçı filosof Hacı İlqar İbrahimoğlu'na vermək istəyirik. İcazənizlə. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Muhammedin sallallahu aleyhi ve sellem ve aleyhi teyyibine tahirin. Ve lanetullahi ala a'daihim ecma'in minel-an ila qiyam yevmiddin inşallah. Həmd olsun Allah'a ki bizlərə bu nurani məktəbi, Aşura məktəbini dərkləmək saadətini nəsib eləyib və xoş olsun Əbu Abdullahın, İmam Hüseyn əleyhissalamın əzadarlarının halına. Çox dəyərli, bəndədən öncə çox gözəl bir çıxış oldu, bəndə də çox feyz aldım, feyz apardım və dəyərli qardaşım Hacı Rasim çox önəmli nöqtələrə toxundu və daha çox mən bu tədbirin özünün Bakıda bu təşəbbüsün meydana çıxması istiqamətinə biraz toxunmaq istərdim. Elhamdülillah, Bakıda illərdir ki, bu mövzuda, bu istiqamətdə çox nurani bir gənclərin təşkil etdiyi bir forum keçirilir. Və bu ildən elə Allahın inayəti ilə həm Azərbaycanın özündə, həm dünyanın müxtəlif yerlərində düşündük, əziz bacı və qardaşlarımızla birgə bu cür seminar və konferansların təşkili Allaha xoş gedər. Çünki bu günləri bu məktəbin çatdırılması, bu məktəbin ictimai-rəyə çatdırılması çox önəmlidir və xüsusən də bu gün Aşura günü dünyada, Məhərrəmliyin ilk 10 günlüyü dünyada çox böyük bir təntənə ilə, möhtəşəmliklə qeyd olunur. Bunun özü çox önəmli məsələdir, amma bunun ictimai-rəyə çatdırılması bir o qədər mühüm məsələdir. Biz Kərbəla məktəbinə də diqqət edirik. Kərbəla məktəbinin hədəfi dinin əhyasıdır, dinin diri saxlanmasıdır, İslamı diri saxlamaqdır. Və İmam Hüseyn əleyhissalam İslamın diri saxlanması üçün özü və bütün əzizləri ilə şəhadətə qədər gedirlər. Amma həmən o məktəb üçün şəhid olan əzizlərin o fədakarlığını, o məktəbi təbliğ eləmək, çatdırmaq və əsirlər kərvanında getmək lazım olursa belə orada da olmağa qədər İslam yolunda o fədakarlıqlara gedənə qədər də xanım Zeynəb sallallahu aleyha, Həzrət İmam Səccad əleyhissalam, bunlar o məktəbin iki hissəsi var. Bir Aşura günün imamın şəhadətinə qədər olan bir mərhələdir. O məktəbin hər mənada yaşadanı və təqdimatçısı İmam Hüseyn əleyhissalamdır və imamın şəhadətindən sonra Həzrəti Zeynəb sallallahu aleyha o məktəbin çatdıranı olur, baş verənləri çatdıran olur. Bunlar ilk rozəni də, ilk əzadarlığı da bu əzizlər edirlər. Həmən o hadisəni çatdırın baxımdan. Təbii ki, Peyğəmbərimizin dövründən də bu müsibət bəyan olunmuşdur və xoş olsun o toplumun halına ki, ilk illərdən İslamın gəlib bura çatan ilk illərindən bu
müsibətə əza saxlamaq bu toplumun, bu torpağında payına düşüb. Elhamdülillah, bu günümüzdə də bizlər həm Məhərrəmin içində minbərlərin, həm Məhərrəmin içində bu mərasimlərin, bu əzadarlıqların təşkili çox önəmli məsələdir, çox mühüm məsələdir. Bir o qədər də əhəmiyyəti olan mövzu, bir o qədər də zəruri əhəmiyyəti olan mövzu bu məktəbin bu əzəmətini çatdırmaq məsələdir. Xüsusən günümüzdə internet əsridir, sosial şəbəkələr əsridir. Təsəvvürdə götürün, bütün dünyanın gözü Ərbəyin günündəki ki, bu il neçə milyon, məsələn 20-25 milyon arası hər il zəvvar gedir. Bu il bu müzakirələr gedir ki, görən bu il nə qədər olacaq? Dünyanın hər yerində bu milyonlarla insan gedir ziyarətə və bunun edilməsi, ziyarətin özü nə qədər önəmlidirsə, bunun çatdırılması, bunun hər mənada insanlara göstərilməsi çox önəmli məsələdir. Dünyanın hər yerində, Avropada, Amerikada Hüseyin əzadarları bu məclisləri keçirdirlər. Bunlar çox önəmlidir, bunun keçirilməsi. Amma bunun çatdırılması, bu məktəbin həm də bir hər mənada diri saxlanması baxımından çox önəmlidir. Mən təşəkkür edirəm Gürcüstan Əhlibeyt Cəmiyyətinə ki, onun nəzdində olan bu dəyərli qurumlara ki, belə bir nəcib təşəbbüsdə onlar da bulundular və biz bu günləri, bu xoşbəxtliyi yaşayırıq ki, birgə bu konferansda iştirak edirik. Bu gün iki dəyərli çıxış, təqdimat, prezentasyon, təqdimat xidmətimizdə olacaq və ümid edirəm ki, çox bəhrə aparacağıq. İlk çıxış dünyada Aşura və daha çox qeyri-müsəlman ölkələrə əhatə olunur və çox ildən ilə artan o inkişaf çox gözəl surətdə çatdırılar inşallah. Və ikinci çıxış çox önəmlidir. İslam dünyasına qarşı, İslama qarşı bir İslamofobi süreci, İslamofobik yanaşma. Bu da gündən günə artmaqdadır. Təbiidir, haqq çatdırıldıqca haqqın qarşısında da bu cür maneələr meydana çıxır. Biz hər iki məsələnin nəbzini tutmalı və işlərimizi də ona uyğun tənzimləməli. Allaha şükürləyirəm ki, belə bir gözəl, nurani bir neyməti ixtiyarımızda qoydu və Allahdan istəyirik ləyaqətlə bu neymətin haqqını yerinə yetirmiş olaq inşallah və inşallah ki, ümid edirik bu günləri hər birimiz bəhrə aparmış olarıq və sözün hər mənasında həm də bir bu əzadarlığın mərifət tərəfini də, tanıma tərəfini də, anlama tərəfi də inşallah yəqin ki, bugünkü konferansda bir qədər də artar. İnşallah Peyğəmbər və Ali Peyğəmbərin gül camalına nurani Muhammədi salavat. Allahümme salli ala Muhammed və Ali Muhammed. Ya. Hər iki dəyərli alimlərimizə təşəkkür edirik çıxış üçün və dolayısıyla bu konferansa xeyir dualarını verdiklərinə görə. Biz, Hacı Rasim qardaş daha çox vurğuladı, Aşura forumu daha çox dünyada Aşuranın keçirilməsi ilə bağlı hissələrə toxunulacaq. Doğma Marniyolu şəhərimizdə siz, əziz Əhlibeyt sevərlər tərəfindən keçirilmiş möhtəşəm yürüyüşləri də çatdırmaq istəyirəm nəzərinizə ki, başda çox gözəl, səmimi və dəyərli qarşılandı. İnşallah ki, bu hissə sizlər üçün daha doğum olacaq, daha əziz olacaq. Və Gənc Əhlibeyt Sevərlər Forumunun və Dəyərli Oxucular Qurulu icraçısı olan Hacı Nuran qardaşdan xahiş edirik, hazırladığı bu dəyərli təqdimatı sizlərə versin. Bismillahirrahmanirrahim. Hər birinizi salamlayırıq. Çox xoşbəxtdir ki, bugün əziz borçlanma halında Marniyon üzrə siz əzizlərin qarşısında çıxış edirik. Bakıdan sizlərin hər birinə sevgi və saygılarımızı çatdırırıq. Bu ildə böyük İslam alimləri buyururlar ki,
böyük üləmalardan biri buyururlar ki, dünyada aşuranın çatdırılması bir neçə cəhətdən önəmlidir. Ən önəmli cəhətlərdən də bir şey var ki, Əbu Abdullahın Kərbəlada yarandığı özündə İslamın bütün cəhətlərini bilmiş gənclərin, yəni əgər dünyada İslam hazırda yetkin kimi 57 ölkədə fəaliyyət göstərən Abdullahın çox maraqlı onların cəhətləri İslamın onlar bütün yalnız Aşura günündə və məhərrəmlikdə keçirilən tədbirləri biz açığı ona Gürcistan üzərində gələndə orada da vurgulayacağıq ki, İslamın yaşadılmasını yalnız məhərrəmlikdə və Aşurada çatdırmadan, müxtəlif illərin müxtəlif vaxtlarında, məsələn, ekranda görürsünüz, onların müxtəlif tədbirlərindən bir şəkillər yığmışıq. Misal üçün, avtobusların üzərində məsəl üçün 10 gün Hüseynə aiddir və müxtəlif cür broşurlarla, müxtəlif cür banerlərlə Aşuranın Hüseynin kim olmağını çatdırırlar. Əbu Abdullahın bir qəhrəmanlıq istəyirsinizsə Əbu Abdullaha baxın, şücaət istəyirsinizsə Əbu Abdullaha baxın və s. kimi onların deməli təqdimatları olur. Misal üçün, isti havada, daha doğrusu soyuq havada onlar insanlara isti çay paylayırlar və s. kimi belə sosial tədbirləri də baş tutur. Misal üçün, burada mənim diqqətimi çəkdi bir dənə, deməli, burada Məsihli xanıma onlar danışırlar və Məsihli xanım özünü saxlaya bilmir, ağlayır və Əbu Abdullahın bu Aşura qiyamından kifayət qədər təsirlənmiş olur. Və belə bir təşkilatı, gənclər təşkilatları bugün dünyanın müxtəlif ölkələrində öz fəaliyyətlərini davam etdirirlər. Bir qısa video əlavə eləmişəm bura, istərsiniz az da olsa hissəsinə baxaq burada. Hüseyn təşkilatı barəsində. Növbəti bir təşkilat deməli yeni bu deməli bir neçə il ərzində yaranıb. Journey to Hüseyn, yəni İmam Hüseyn əleyhissalamın Kərbəla qiyamına və Kərbəla məktəbinə nəzər salmaq. İnsanları bu adla, bu təşkilat adıyla insanlara deməli İmam Hüseyn əleyhissalamın Kərbəla qiyamı haqqında çatdırırlar. Bu son tədbirlər deməli xüsusən Michigan Universitetinin Valley bölməsi var. O universitetin, o institutun tələbələrinin təşəbbüsü ilə yaradılıb. İnsanlara bir gül paylayırlar və bununla da bir broşur verməklə insanlara İmam Hüseyn əleyhissalam qiyamı haqqında bilgilər çatdırırlar. Bu təşkilatlar niyə qeyd etdim? Çünki əsasən qeyri-müsəlman ölkələrində fəaliyyət göstərirlər. Qeyri-müsəlman ölkələrində növbəti belə təşkilatlanmış ki, müxtəlif ölkələrdə fəaliyyət göstərir, yoxdur. Amma yerli, hər bir qeyri-müsəlman ölkəsində yerli müxtəlif əhl-beyt cəmiyyətləri var, müxtəlif təşkilatlar var ki, bu aşuranı ilbəil daha da möhtəşəm halda yaşadılır. Dünyada Aşuraya gələk, dünyada müxtəlif ölkələr var. Adını bildiyimiz və bilmədiyimiz, adını bəzi hallarda eşitmədiyimiz və eşitdiyimiz çox sayılı ölkələrdə keçirilir. Təbii ki, mən burada xəritədə olan bütün ölkələrin adını çəkməyə
vaxt və zaman da yetməz. Ona görə seçimlər etmişəm bəzi yalnız ölkələr, xüsusən qeyri-müsəlman ölkələri ki, harada daha böyük izdihamla, daha böyük təmtəraqla arşa keçilir. Bu ölkələrin içində ən xüsusi arşaya önəm verən, yəni xüsusi izdihamla keçirilən ölkələrdən biri Norveç ölkəsidir. Burada deməli başlanmamışdan hələ deməli Aşuraya hazırlıqlar mərhələsi olur. Ümumiyyətlə bir də onu qeyd edim ki, Norveçdə son statistikalara görə son 10 ildə müsəlmanlar kifayət qədər artıblar. Hal-hazırda burada 30 İslam cəmiyyəti fəaliyyət göstərir, müxtəlif icma və təşkilatlar. Onların 10-u Əhl-i-Beyt aiddir. Əvvəllər 1 və 2 belə təşkilatlar var idi. İndi isə xüsusən Oslo'da 5-ə yaxın belə təşkilatlar fəaliyyət göstərir və onların müxtəlif, xüsusən Aşurada onlar birləşirlər və belə izdihamlı gördüyünüz kimi yürüyüşlər keçirilirlər. Paytaxtda və s. kimi şəhərlərdə gördüyünüz kimi keçirilirlər. Burada bir deməli banner, onların qaldırdığı banner diqqətimi çəkdi. Müxtəlif bannerlər var idi burada. Onlar xüsusilə bu il işıq vandalları ki, dünya günlərinə gətirmək istəyirlər İslam adına. Onlar bildirirlər ki, əgər İslam tanımaq istəyirsinizsə, işıda deyil, Aşuraya baxın. Aşurayla tanışlıqlar siz İslamın nə olduğunu anlaya bilərsiniz. Müxtəlif bu məzmununu onlar da plakatlar qaldırırlar. Mən yeri gəlmişkən Gürcüstana da baxanda belə oxşar plakat görmüşdüm. Növbəti belə deməli izdihamlı keçirilir paytaxt Stokholmda, İsveçdə. Çox izdihamlı şəkildə onlar paytaxtda bu tədbirləri keçirirlər. Danimarka, Kopenhagen'da çox gözəl Aşura tədbirləri keçirilir. Öncədən hazırlıqlar. Bu yaxınlarda, bugün daha doğrusu yəni Aşuradan bir müddət qabaq burada İmam Əli məscidinin açılışı oldu. Böyük 2000 nəfərlik İmam Əli əleyhissalam məscidi açıldı və xüsusən bu məscidin icmasının təşkilatçılığı ilə belə gördüyünüz gözəl tədbirlər keçirilir, Aşura keçirilir. Bunlar Avropanın mərkəzi ölkələri sayılır. Xüsusilə Danimarka təəssüflər olsun, müxtəlif İslamofobiya hallarıyla da məşğul olduğundan belə tədbirlərin keçirilməsi çox önəmlidir. Şotlandiyada qan vermə aksiyası keçirilir. Müxtəlif Aşura, müxtəlif cəmiyyətlər tərəfindən kiçik diqqətini çəkən qədər keçirilir Aşura, amma bu qan vermə xüsusilə önəmlidir. Bu xanım, bu xristiyan xanımdır, orada qan vermə aksiyasında iştirak edib, mən onun müsahibəsini oxudum, çox mutlu oldum, çox özünün xoşbəxt hiss etdiyini bildirirdi və o İmam Hüseyin əleyhissalamın qiyamı ilə həmən deməli, bu aksiyaya qoşulandan sonra maraqlanmağa başlayıb. Hollandiyada gördüyünüz kimi Niderlandın İslam cəmiyyəti, Əhl-i-Beyt cəmiyyəti tərəfindən belə bir tədbir keçirilir, yürüyüş keçirilir. Burada düzdür, miqrantlar çoxdur, Pakistanlılar da xüsusilə çoxluq təşkil ediblər. Amerika Birləşmiş Ştatlarında, Amerika Birləşmiş Ştatlarının çox sayılı ştatlarında keçirilir bu illəri Aşura. Michigan ştatında, Detroit'də keçirilir, Devon'da, Kentucky'də, Texas'da və s. Onlar müxtəlif gördüyünüz yerləri götürürlər. Təbii ki, Amerika Birləşmiş Ştatlarının bayrağı da var üzərində. Bütün Əbu Abdullahın qarasına bölürlər, bayrağına bölürlər və bilinir ki, burada Əbu Abdullah haşikləri müxtəlif formalarda keçirirlər. Heç bir çətinliklərdə olmur. Belə, yəni Aşuranın keçirilməsi. Bu illəri Aşuranın keçirilməsinə bağlı New York'da diqqət çəkən bir məqam oldu. Birləşmiş Millətlər Təşkilatının binası qarşısında Əbu Abdullahın əza bayrağı qaldırıldı. Bu dünyada xüsusilə insanların diqqətini çəkdi. Bütün, yəni bundan öncə qeyd etdiklərinə əgər İslami mətbuat verilirsə, bu hadisəni Reuters'dən tutmuş və BBC, CNN və s. kimi deməli, dünya mətbuatı da işıqlandırmaq məcburiyyətində qaldı. Kanadada keçirilir, Ottavada və s. kimi ölkələrdə böyük Aşura mərasimləri keçirilir. Londonda hər il olduğu kimi müxtəlif formalarda, istər yürüyüşlər formasında, istər deməli, müxtəlif əzan məclisləri formatında Aşura mərasimləri keçirilir. Avstraliyada uşaqların xüsusi iştirakı diqqət çəkən
Yəni, hər bir Əbu Abdullah məclisinə gedən insanlar uşaqlarını həmən məclislərdə gətirirlər və həmən məclislərdə uşaqları iştirak edir. Burada görürsünüz, uşaqların xüsusi iştirak edir. Hələ mən indi Braziliyanın üzərinə gələndə burada bir xüsusi bu istiqamətdə nöqtəni də qeyd edəcəm. İtaliyada, Milan şəhərində İmam Hüseynin əza bayrağı qaldırılır və onun ardınca belə bir yürüyüşlər keçirilir. İrlandiyada, Dublin şəhərində Aşura yürüyüşü keçirilir, çox izdihamlı şəkildə. İspaniyada, Barcelonada İmam Hüseynin əza məclisi keçirilir, paytaxtda. Yeni Zelandiyada, bu qeyri-Avropa ölkələrindən, Yeni Zelandiyada düzdür, sayıları azdır, mən diqqətimi çəkdim, amma eşitlər həmən az və yaxud çox bilməyərək bu İmam Hüseyin əzadarlığını keçirdirlər və yaşadırlar. Braziliyada uşaqlar keçirdirlər Aşura əzadarlığını. Yalnız uşaqların iştirakı ilə, böyüklərin iştirakı ilə keçirilir, amma uşaqların özündən imkan yaradılır ki, belə bir əzadarlıq mərasimi keçirsinlər. Onlar çıxışçılar da özləridir, belə mucizə deyən də özləridir, əzadarlıq edən də özləridir və s. kimi xanımları da yer ayırırlar və danışanlar da əza saxlayan balalarımız da özləridir. Braziliyanın São Paulo şəhərində çox diqqət edəcək ki, biz bir mənəvi səhifə var, orada verilmiş ki, Braziliyada keçirilməsi, ona reaksiyalar çox olmuşdur. Xüsusən São Paulo'da insanların bəzilərinin ağlına gəlmir ki, São Paulo'da hər hansı bir fragmentdə Aşura mərasimləri keçirilirlər. Gördüyünüz ki, hətta uşaqların təşəkkür edir. Rusiya, təbii ki, Rusiyada böyük İslam cəmiyyətləri var, böyük İstər Moskvada, Sankt-Peterburgda, çox sayıda ölkə şəhərlərində biz bir neçə sadəcə nümunəvi şəkilləri seçmişik ki, Rusiyanın özəlini işarə edir. Çox izdihamlı şəkildə Rusiyada da Aşura mərasimləri keçirilir. Qeyri-Avropa ölkələrinə gələk, şimali, daha doğrusu Nigeriya. Nigeriyada Aşuranın yaşadılmasında bu ortada gördüyünüz insanın Şeyx Fəxrəddinin böyük İslamlı xidmətləri olub. Onun sayəsində böyük Aşura mərasimləri, ümumiyyətlə Əhl-i Beyt məktəbi geniş fürsət alıb və geniş şəkildə inkişaf alıb. O Şeyx bu illəri gördüyünüz o qara bayrağı Əbu Abdullahın hərəmindən onlara hədiyyə edirlər və orada bunlar həmən bayrağı qaldırıblar və həmən bayrağın qaldırılması mərasimi keçirilir. Təbii ki, çoxdur onlara aid video və fotolar. Mən burada çox vaxt almasın deyə onların üzərində qalırım. Digər Şimali Koreya ölkələrində də, Tanzaniyada hazırlıqlar yuxarıda, aşağıda keçirilməsinə dair fotolar əlavə eləmişik. Malayziyada da keçirilir. Təəssüflər olsun, mən Aşuraya yaradılan problemlər üzərində Malayziyaya bir daha qayıtmalı olacağım. Çünki bu illəri Malayziyada, Kuala Lumpurda Aşura mərasimlərində müxtəlif maneələr yaşanır. Filippində. Burada diqqəti çəkən bir məqamı qeyd etmək istəyirəm. Görürsünüz, yəni demək olmaz ki, migrantlar yerli insanlardır. Hər biri öz dilində, hər biri öz ənənəsi ilə İmam Hüseynin Aşura əzadarlığını yaşadır. Hər bir məmləkətdə yaşadılır. Bu İmam Əli məscidi var burada, Filippində, orada yaşadılır. Çində də keçirilir, müxtəlif şəhərlərində keçirilir, bizə şəkillərlə göndərmişlər orada əzizlər. Amma burada bir sadəcə şəkilli nümunəli qeyd edilmişlər ki, Əbu Abdullah əzadarları Çin sərhədində İmam Hüseynin bayrağını qaldırırlar və İmam Hüseynin bayrağını nümayiş etdirirlər. Bu çox önəmli. Bu da BMT-də olduğu kimi dünya mətbuatına diqqətini çəkirlər. Tez-tez adlı eşitdiyiniz Şimali Koreyada İmam Hüseyin Əleyhisselamın əzadarlıq mərasimləri çox gözəl şəkildə keçirilir. Mozambikdə keçirilir. Daha sonra fil dişi sahil, adını bəlkə də bəzilərimiz eşitmişik, bəzilərimiz az eşitmişik, amma böyük şövqlə keçirirlər və onların Əhl-i Beyt cəmiyyətinin sədridir bu insan və o böyük şövqlə onları təşkilatçılıq edir və keçirir. Daha sonra Qanada yürüyüşlər keçirilib, onlar həm də təkcə bunu keçirməyib, Aşuranı keçirirlər. İmam Hüseynin 3 mərasimini, sonra əsirlərin Küfəyə gətirilməsi, Küfədən Şam'a aparılmasını da onlar keçirirlər və davamlı şəkildə müxtəlif formatlarda bunu keçirirlər. Keniyada gördüyünüz yürüyüşlər keçirilir müxtəlif formatlarda. Qabonda balalar yenə də iştirakı ilə
gözəl Aşura mərasimləri keçirilir, Bangkokda keçirilir. Səudiyyə Ərəbistanı, mən qeyd etmişdim ki, müsəlman ölkələrini, qeyri-müsəlman ölkələrini qeyd edəcəyəm deməli keçirilmə vaxtına, amma təəssüflər olsun ki, Səudiyyə Ərəbistanda da hələ Əhl-i-Beyt davamçıları hələ az qala qeyri-müsəlman ölkəsində keçirirlər. Ona görə buranı qeyd etdim. Qətifdə, Abamiyyə bölgəsində, Səudiyyənin özündə, Mədinədə İmam Həsən əleyhissalamın bağı var, orada keçirilir. Müxtəlif formalarda Aşura mərasimlərini yaşadırlar və keçirilir. Və Səudiyyə Ərəbistanının da üzərinə gələcəyəm. Bu qədər qeyri-müsəlman ölkələri və bizim əziz Gürcüstanımızda müxtəlif formalarda bu illəri biz gördük. Misal üçün, heç bir ölkədə bunu görməmişdim açıqca. Yəni, bəlkə də keçici türə görməmişdim. Avtomobillər elə Aşuradan qabaq yürüyüş keçirilmişdi. Bu da insanların çox, Azərbaycanda ən azından, insanların çox diqqətinə səbəb olmuşdu ki, avtomobillərlə əziz Marniyolidə, siz əzizlər, bu şəkildə bəlkə də sizə göstərmək ehtiyac yoxdur, yenə də sadəcə qaldırıram ki, görək və bəli, belə böyük izdihamla siz əzizlər Gürcüstanda Aşuranı və hərrəmliyi yaşadırsınız, siz daha yaxşı bilirsiniz. Bu, dünyada Aşuranın keçirilməsidir. Çox ölkələr var, mən bura əlavə eləməmişəm. Adını yenə deyirəm, bildiyimiz, bilmədiyimiz, Yaponiya diqqətindən qaçılacaqdır, Singapurda və s. ölkələrdə dünyada Aşura günü keçirilir. İndi isə biraz daha problemli yerindən gələk ki, Aşuraya yaradılan problemlər. Bu çox təəssüflər olsun ki, belə hadisələrdən biri Qətifdə baş verdi. Qətifdə əziz möminlər bu mərasim keçirən zaman onların məscidinə hücumlar oldu və bir terrorçu, iki Əhl-i-Beyt qardaşımız əzizimizi qətl edildi və sonradan özü də məhv edildi. Daha sonra Malayziyada, Kuala Lumpurda bu gördüyünüz 5 nəfər həbs edildi Aşuranın keçirilməyə görə. Halbuki onlar əvvəldən rəsmi icazə almışdılar, amma sonradan onlar həbs edildi. Burada həmən qardaşlarımızın da adları da var, onlar üçün çıxarılmış hökmdə burada əlavə eləmişlər. Malayziyada, Kuala Lumpurda təəssüflər olsun belə bir hadisə ilə qarşılaşıldı. Bəhreynlə əksəriyyəti Əhl-i-Beyt davamçılarının olduğu məzlum ölkə. Bəhreynlə diktator rejim hər il olduğu kimi. Gördüyünüz kimi, baxın, görün necə maraqla, görün necə həvəslə onlar öncə hazırlaşırlar. Bayraqlarını hazırlayırlar, bayraqlarını asırlar. Sonra isə səhəri günü diktator rejim başlayır onların bayraqlarını yığmağa. Şəhərdən başlayır onların bayraqlarını yığmağa. Təbii ki, Əhl-i-Beyt davamçıları buna sakit qalırlar və buna müxtəlif reaksiyalar verirlər və müxtəlif ixtişaşlar burada başlayır. Təəssüf ki, bu başlı tutulur, yenə də diktator rejimin hakimiyyətində olduğuna görə o bayraqları yığışdırır. Möminlər də belə bir qərara gəlirlər, bütün evlərini Əbu-Abdullahın öz qara bayrağına bölürlər. Bütün evlərini, yəni sən həyətdə bazarda göstərirsən, bu sən mənim şəxsi evimdir və mən öz evimi bu Əbu-Abdullahın qarasına bükürəm. Belə bir maraqlı addım atırlar. Sizdən hər birinə diqqətinizə görə təşəkkür edirəm. Əgər sualınız olsa, bu istiqamətdə xidmətinizdə olaram. Çatdıracaqlarım bundan ibarət etdi, minnətdaram. İndi isə biz dəyərli oxşar qrupu moderatoru Məşədi Asır qardaşdan rica edirik ki, İslamofobiya ilə bağlı hazırladığı təqdimatı bizə göstərsin. Artıq bilirsiniz, İslam inkişaf edilməsi və Əhl-i-Beyt sevərlərin sayı öz növbəmizdə özündən öncəsi təqdimatçılara, alimlərə təşəkkür edirəm. Xadimlara qarşı da çox təşəkkür edirəm öz dəyərli çıxışına görə. Və düzdür, İslam, Aşura dünyada çox geniş yayılır. Amma bununla da belə İslama, Aşuraya qarşı təzyiqlər, təpkilər də dayanmadan artır. Və bəndərin də çıxışı əsasən İslamofobiya barəsindədir. Və İslamofobiya özlüyündə artıq bir neçə 10 illikdir ki, leksikomda var, istifadə olunur, çox təəssüf ki. İslam artıq bir güc olaraq inkişaf etməyə başladıqdan sonra və İslama qarşı təzyiqlər atmağa başladı. Və nəticədə bu günümüzdə bütün İslam dünyası İslamofobiya ilə qarşılaşır. İslamofobiya sözü barəsində ilk olaraq İslamofobiya sözünün öz açılışına gəlmək istəyərdik.
İki sözdən ibarətdir, iki hissədən ibarətdir. Söz biri İslamdır, biri fobiyadır. Hələ elə fobiya hissəsinin içində dayanmaq istərdim ki, fobiya bir çox sosiologlar bunun açılışlarını verirlər və ümumiləşdirsək, yekunlaşdırsaqlar, demək olar ki, bu bir qorxu deməkdir. Yersiz, şişirdilmiş, mənası olmayan bir qorxu. Sözün digər tərəfinə gəldikdə isə bu İslam sözüdür. Aydın məsələdir ki, İslam sözünün mənasını, özünün mənasını Allah söylediyi qədər hər birimiz bilirik. İslam özü sülh deməkdir. İslam özü ədalət deməkdir, haqq deməkdir, haqqa çağırır, doğruya çağırır, yalandan uzaqlaşmaq və nə gözəlliklər varsa, hamısı İslamın adındadır. Və sual yaranır, sülh və qorxu, sülhdən qorxmaq var. Yəni, İslamofobiya məsələsi sözün özünü araşdırdıqda, sözün özü bir çox mübahisəli bir sözdür. Və hər bir insan dinindən, etiqadından asılı olmayaraq, İslamı öz mənbəyindən araşdırsa, yərinə çatacaq ki, İslam qorxulu bir din deyil. Sadəcə və bunu bilənlər bilirlər ki, insanlar sülhdən qorxmayacaqlar. Və bunun üçün İslamın belə bir təqdim eləyəndə, təqdim eləmək lazımdır ki, insanlar qorxsunlar. Və əgər bugünkü gündə də hamı şahiddir ki, bütün gündəlik xəbərlərdə görür ki, İslam adına olan bu cür təkfirçilər bu işlər görürlər. Və İslam dünyaya bu cür çatdırılır ki, insanlar və qeyri-müsəlmanlar İslamdan qorxsunlar. Və bu sözün İslamofobiyanın yaranmasına gəldikdə, İslamofobiya artıq bir neçə ömürlük var və ən əsas da 11 sentyabr hadisələrindən sonra, diqqətinizə 11 sentyabr hadisələrini yönəltmək istəyirəm, 11 sentyabr hadisələrindən sonra bu daha da gündəmə gəldi və İslamın üzərində böyük təzyiqlər başladı. 11 sentyabr hadisəsindən sonra, yəni həmin dövrün araşdırmacıları da buyururlar ki, həmin dövrdə xüsusi bir lüzum, ehtiyac yox idi ki, bu hadisə, bu terror aktı baş versin. Amma nəticədə heç bir olmadan belə bir hadisə baş verir və hamıya aydın ki, Əl-Qaidə terror təşkilatı bunun üzərinə götürür. Və həmin hadisədə terror qurbanlarının sayı 2996 nəfərə çatır. Lakin istənilən halda sivil insanların ölümü istənilməlidir. Lakin bundan sonra İslam dünyasının üzərinə həm mənəvi təzyiqlərlə, mənəvi təzyiqlərlə yanaşı fiziki təzyiqlər, fiziki təzyiqlər başlayır. Və 2001-ci ildə ABŞ Əfqanistana müdaxilə edir. Bunun hamı xəbərdardır və 2001-2014-cü il ərzində ABŞ Əfqanistanda müharibə aparır. Və müharibə qurbanlarının sayı 300-ünü ötür. Bu, ilk olaraq demək istəyirəm ki, bu rəqəm müxtəlif mənbələrdə çox müxtəlif çıxdır. Yəni, müharibənin ilk dövrlərində bu müharibə qurbanlarının sayı qeyd olunmurdu, tapmaq çox çətindir. Ümumi götürəndə bu rəqəm həddindən artıq çoxdur. Və müharibənin nəticələri olaraq 2,7 milyondan çox insanın öz evlərindən didərgin düşür. Və nəticədə həm ABŞ öz iqtisadi gücünü sərf edir, həm də müsəlman dünyasının üzərinə, müsəlman dünyasında, müsəlman ölkəsində belə bir müharibə var. Növbəti adım isə 2003-cü ildə ABŞ-ın İraqa müdaxiləsi ilə davam edir. 2003-2014-cü illərdə ABŞ aydın ki, İraqa demokratiya aparırdı və nəticədə 100 minlərlə sivil insanın həyatına son qoyur, ölkə iqtisadiyyat dağılır və s. və müsəlman dünyası, növbəti müsəlman ölkəsi sıradan çıxardılır kimi demək olar. Və bütün bunlarla yanaşı, qeyd edildiyimiz kimi, həm hərbi, həm güc sahəsində, həm mənəvi sahəsində İslamın üzərinə yeridilir. Və həm Avropada, həm Amerikada bu müxtəlif aksiyalarla, müxtəlif qanun qəbulu ilə, müxtəlif vasitələrlə buna qarşı, İslama qarşı təzyiqlər olur. Bunlardan da biri 2004-cü ildə Fransada hicab qadağası olur, orta məktəblərdən. Yəni, həmin qanuna görə Fransa vətəndaşları orta məktəblərə dini geyimlə, yəni xüsusi dini geyimlərə daxil ola bilməzdir. Və Fransanın özünün, elə 200 illik inqilab tarixinə görə Fransanın özünün şüarı azadlıq, bərabərlik və qardaşlıq deməkdir. Əgər bərabərliyə qaldıqda heç kəs, əgər kiməsə öz dinini yaşamağa icazə vermirlərsə, artıq burada bərabərlik pozulur. Və fransızlar öz dövlət şüarlarına, dövlət şüarlarına belə qarşı çıxmış olurlar, bu qanun qəbulu ilə. Növbəti addım isə 2005-ci il hamının xəbəri olan çox
müsəlman dünyasını çox ağırdan karikatura hadisələri olub. 2005-ci ildə bu karikatura hadisələrinə bütün dünya müsəlmanları etiraz edirlər. Müxtəlif ölkələrdə, həm şərqdə, həm qərbdə, müxtəlif ölkələrdə təzyiqlər olur, etirazlar olur. Və bu etirazlar nəticəsində həm sivil etirazlar olur, həm müsəlman ölkələrində də bir çox insanlar öz dünyasını dəyişirlər. Və İslamofobiya il-və-il, addım-addım, yəni daha da şiddətlənir, daha da artır və nəticədə 2009-cu ildə İsveçrədə, növbəti Avropa ölkəsində belə bir hadisə baş verir ki, İsveçrə xalqı referenduma gedir və onlar referendumda səs vermə nəticəsində qərar alırlar ki, ölkədə minarə qadağası olsun, minarə xatırladan tikililər olmasın. Və bundan da sonra 2011-ci ildə Fransada niqab qadağası olur və həmin dövrdə Fransada niqab giyinən xanımların sayı hardasa 1000 nəfərdən artıq deyildi. 1000 nəfərdən biraz artıq olardı həmin dövrdə və bu bir çox insan haqları müdafiəçiləri, həmin dövrün fəalları, onlar etiraz edirlər ki, Fransa hökuməti 1000 nəfər xanımdan mı qorxur? Yəni bu qadağanı, bu ölkəyə, bu qaydanı tətbiq edir. Yəni bu növbəti bir İslamofobiya dalğası olaraq yaxın tariximizdə qalır. Və İslamofobiya barəsində danışarkən Fitnəkar Village barəsində qeyd eləmək istəyirəm. Bu insan Hollandiya parlamentinin deputatıdır, hətta 2005-2007-ci illərdən bu yana daima İslama qarşı öz təzyiqləri, öz fitnələri ilə seçilir. Hələ yeri gəlmişkən fitnə filminin və sosial şəbəkələrə buraxan bu insan oldu ilk dəfə. Daha sonra müsəlmanların məsumluğu filminin də yayılmasında xüsusi mənfi xidmətləri olur və daima müsəlmanlara qarşı həqarətli çıxışlarla fərqlənir və müsəlmanların Quranına qarşı həqarətli çıxışlarla fərqlənir. Və İslamofobiyanın son dalğası, son baş verən hadisələr də artıq günümüzdə hamının gündəlik mətbuatda izlədiyimiz IŞİD hadisələridir, IŞİD mərəzidir. Və IŞİD mərəzi və bu ilin yanvarında da Fransada Charlie Hebdo jurnalına olan hücum edir. Hücumu da teröristlər İslam adı altında eləmişdilər və həmin dövrdə bu terör aktından sonra bütün dünya Parisin mərkəzində bütün dünya liderlərin iştirakı ilə yürüyüş oldu, milyonlu yürüyüş oldu. Və düzdür, bunlar o hadisəyə etiraz edir, amma 100 minlər Salam olsun Əbu Abdullaha, salam olsun Hüseyin əzadarlarına. Əziz Peyğəmbərimiz buyurur ki, Hüseyin məndəndir və mən Hüseyindənəm. Aşura günü baş verənlər bütün o mövzularda Peyğəmbərimizin risaləti mövcuddur. Bu mənada biz bu günləri əslində İslamın diri saxlanması üçün canlarını fəda edən Kərbəla şəhidlərini anmaq üçün əziz Bakımızda gəlmişik bu nurani məkanın ziyarətinə. Bizlər bu məmləkətin insanları, bu şəhərin insanları, Əhl-i Beyt aşiqləri və hətta Sovet dövründə də bu əzadarlıq mövcud olub və əlhəmdülillah günümüzdə də Məhərrəm Səfər əyyamının ilk 10 günlüyü vətənimizin hər yerində yaşadılmaqdadır. Sonra adamlar asar, bir şeyi kufri kəsər. Ahli azam o şəkər o ağlayır, meydana şiirlar əlməlir, əvvəl sındırmalar, eylərdi kərbəlir, qaçmışdır meydana şiirlar əlməlir, əvvəl sındırmalar, eylərdi kərbəlir, qaçmışdır.
dillerimizi Hüseyin eyle. Gözlerimizi Hüseyin eyle. Yaşayışımızı Hüseyin eyle. Ölümümüzü Hüseyin eyle. Evlerimizi Hüseyin eyle. Küçelerimizi Hüseyin eyle. Şehirlerimizi Hüseyin eyle. Paytaxtımızı Hüseyin eyle. Memleketimizi Hüseyin eyle. Mescitlerimizi Hüseyin eyle. Minberlerimizi Hüseyin eyle. Ezadarlıklarımızı Hüseyin eyle. Qarabağımızı Hüseyin eyle. Bayrağımızı Hüseyin eyle. Akıbetimizi Hüseyin eyle. İntizarımızı Hüseyin eyle. Aziz Mevla'nın nurani kalbini bizlerden razı eyle. Allah'ım Suriye'de, Irak'ta, Yemen'de, Bahreyn'de, Qətif'te, Kudüs'te, Qarabağ'da müminlerin qələbəsini təcil eyle. Bizə ayrılan bu zamanı və ən çox da göstərdikləri təşkilatı köməklərə görə bütün Manevi xalqın timsalında Gülşən Əhl-i-Beyt mərkəzinə öz təşəkkürümüzü bildiririk və biz də o məntiqlə düşünən insanlarıq ki, namazla olan, bircə olanda bu sözlər təşkilərin də ibadətdən sahib Allah'tan istiyoruz ki inşallah ki daha da büyük tevfikatlarımız nasip olsun inşallah. Allah'ım dillerimizi Hüseyin eyle. Yaşayışımızı Hüseyin eyle. Akıbetimizi Hüseyin eyle. Aziz Mevlamızın nurani kalbini bizlerden razı eyle. İnşallah, inşallah dünyanın her yerinde aziz meraci təqlidlərimizi, xüsusən də vilayət mənsəbinin ömrünü uzun və bərəkətli qərar verir. Allah'ım bütün bu əzizlər ki, bugün bu değerli konferansda iştirak edirlər. İnşallah dünya işlərini səhmana salgına. Akıbətlərimiz hayırlı olsun inşallah. Bir daha teşekkür edirik. Allah'tan daha da büyük tevfikatlar dilirik. Allah amanında. İnşallah ki, konferansımızın yetkin olaraq, hamılı və cəm olaraq tərəz duasını oxumamızdır. Buyurun.